koronavirus hastalığı elbette ki vəziyyəti çətinləşdirir. Bütün bunlara baxmayaraq hesab edirəm ki, Azərbaycan bu sınaqdan da şərəflə çıxacaq və az itkilərlə çıxacaq. Buna nail olmaq üçün biz hamımız həmrəylik göstərməliyik, məsuliyyət göstərməliyik, birlik göstərməliyik. Bu dünya üçün çətin bir dövrdə bir daha öz xalqımızın ən ülvi xüsusiyyətlərini göstərməliyik, həm xalqımızı qorumaq üçün, dövlətimizi qorumaq üçün və dünyaya bunu təqdim etmək üçün. Bildiyiniz kimi, koronavirus xəstəliyi dünya gündəliyinin bir nömrəli məsələsidir. Və artıq Ümumdünya Səhiyyə Təşkilatı pandemiya elan edibdir və bəyan edibdir ki, pandemiyanın mərkəzi Avropa məkanıdır. Bu xəstəlik və bu xəstəliyin geniş yayılması onu göstərir ki, hətta inkişaf etmiş ölkələr bu xəstəliyin qabağını ala bilmirlər. Bu xəstəliyə qarşı heç bir dərman, vaksina yoxdur və nə vaxt olacaq heç kim bilmir. Ona görə bu xəstəliyin məhdudlaşdırılması və yayılmaması üçün biz bəri başdan ən ilk günlərdən əməli praktiki addımları atmağa başlamışdıq. Mənim göstərişimlə 24 yanvar tarixindən Nazirlər Kabinetində operativ qərargah yaradılmışdır. Bu qərargah 24 saat işləyir və bütün dövlət qurumlarının fəaliyyətinə rəhbərlik edir və xəstəliklə bağlı bütün işlərə nəzarət edir və bu işləri koordinasiya edir. Ciddi tədbirlər görülmüşdür. Biz Ümumdünya Səhiyyə Təşkilatı ilə yanvarın 24-dündən yeni əməkdaşlıq formatı çərçivəsində işləməyə başlamışıq. Onları ölkəmizə dəvət eləmişik. Onların tövsiyələrinə riayət edərək ölkəmizdə çox ciddi tədbirlər görmüşük. Və təsadüfi deyil ki, mart ayında Ümumdünya Səhiyyə Təşkilatının nümayəndələri Azərbaycana gələrək, vəziyyətlə tanış olaraq bildirdilər ki, Azərbaycan rəhbərliyi koronavirusun yayılmaması üçün çox önəmli və təsirli tədbirlər görür. Bu, həqiqətən də belədir. Bildiyiniz kimi, bütün uşaq bağçaları, məktəblər, ali məktəblər bağlandı. Kütləvi tədbirlərin keçirilməsi qadağan edildi. Martın 14-dündən xüsusi davranış qaydaları tətbiq edildi və ictimaiyyətə kifayət qədər bu məsələ ilə bağlı məlumat verilir. Mənim göstərişimlə, xəstəliklə bağlı, onun yayılması ilə bağlı, nəticələrlə bağlı müntəzəm olaraq vətəndaşlara bütün məlumat verilir. Karantin tədbirləri görülür. Yeni laboratoriyalar alınıbdır. 4 ən müasir laboratoriya qısa müddət ərzində alınıb, gətirilib və hal-hazırda bizim laboratoriyalarımızın sayı 10-a çatıb. Lazım olarsa əlavə laboratoriyalar alınacaqdır. 10 xəstəxana xüsusi rejimdə işləyir. Bu xəstəxanalar ölkəmizin müxtəlif bölgələrində yerləşir, o cümlədən Bakı şəhərində və bu xəstəxanalarda həm xəstələrə müalicə aparılır, xəstələrin müalicəsi aparılır və karantin tədbirləri görülür. Bir çox ölkələrlə artıq gediş-gəliş məhdudlaşdırıldı, demək olar ki, tamamilə aradan qaldırıldı. Bir çox avia reyslər ləğv edildi. Sərhədlərimizin bağlanması ilə bağlı əməli praktiki addımlar atıldı. Elektron vizaların verilməsi dayandırıldı və xəstəliyin geniş yayılması ölkələrindən Azərbaycana vətəndaşların gəlməsi qadağan edildi. Bütün bu tədbirlər əminəm ki, öz müsbət təsirini göstərəcək
Və bizim əsas məqsədimiz bu xəstəliyin Azərbaycanda yayılmamasıdır. Və buna nail olmaq üçün təkcə dövlət tərəfindən görülən tədbirlər kifayət deyil. Dövlət nə lazımsa edir, vəsait ayırır. Martın əvvəlində 10 milyon manat vəsait ayrıldı xəstəliyin mübarizəsi üçün, mübarizə aparmaq üçün. Bugün bəyan edirəm ki, Prezidentin ehtiyat fondundan əlavə 20 milyon manat ayrılacaq ki, həm bu xəstəliyə qarşı mübarizə daha təsirli olsun, eyni zamanda koronavirus xəstələrinə qulluq edən həkimlərin maddi təminatı daha da yüksək olsun. Bunu da biz nəzərə alırıq və mən bir daha Azərbaycan həkimlərinə öz təşəkkürümü bildirmək istəyirəm. Onlar fədakarcasına bu xəstəliyə qarşı mübarizə aparırlar, öz sağlamlığını risk altına atırlar, ancaq onlarda olan o yüksək məsuliyyət, onların içdiyi and, əlbəttə ki, onları bu işlərə sövq edir. Və xəstələr də həkimlərə böyük diqqətlə yanaşmalıdırlar. Bu günə qədər dünyada görülməmiş xəstəlikdir. Və bu xəstəliyin yayılması templəri də bizə bəlli deyil. Bir neçə inkişaf etmiş ölkədə artıq bu xəstəlik bir gündə, iki gün ərzində geniş büsət alır. Və bunu göstərir ki, elə bir ki, xəstəliyin bu akumulyasiya dövrü vardır, ondan sonra bu xəstəlik geniş yayılır. Və bu xəstəliyin yayılmaması üçün ilk növbədə bütün dövlət tədbirləri ilə yanaşı vətəndaşların məsuliyyəti olmalıdır. Bax, əgər kimsə özündə xəstəlik simptomu hiss edirsə, dərhal həkimlərə müraciət etməlidir. Dərhal özünü təcrid etməlidir. Kütləvi yerlərə getməməlidir. Lazım olmadan kütləvi deməli tədbirlərdə iştirak etməməlidir. Bu tədbirlər artıq ləğv olunub, amma istisna deyil ki, hansısa məsuliyyətsiz adamlar qaydalara uyğun olmayan hərəkətlər etsinlər. Və bəri başdan hər kəsi mən xəbərdar etmək istəyirəm. Ciddi tədbirlər görüləcək. Çünki bu milli məsələdir. Xalqımızın sağlamlığıdır. Dövlətimizin təhlükəsizliyidir. Hər kəs bilsin, əgər martın 14-də elan edilmiş qaydalara kimsə əməl etməsə, çox ciddi məsuliyyətə cəlb ediləcək. Bu xəstəlik hələ bilinmir nə gətirib çıxaracaq. Ona görə bu xəstəlik dövründə tamamilə yeni bir münasibətlər qaydaları mövcud olacaqdır. Hər kəs bunu bilsin və istisna edilmir ki, nə vaxtsa fövqəladə vəziyyətdə elan oluna bilər.